Hər zaman hər kəsi güldürən aktrisa Naibə Allahverdiyevanı bu dəfə tamam fərqli, qəhər boğan və göz yaşları içərisində görəcəksiniz. Danışdıqca səsi titrəyən, hönkür-hönkür ağlayan gözəl aktrisamız həyatındakı çətinliklərdən Show News-a danışıb. Naibə Allahverdiyeva göz yaşlarına qərq oldu. İndi nəfəs alıram həyatda. Özümlə mübarizə apardım. Onu yaşadığı depressiyadan kim çıxardı? Heç kim mənə kömək eləmədi. Anasının ölümü əməkdar artisti depressiyaya saldı. Özüm-özümü çıxartdım, özümü sağaltdım, çox böyük mübarizə apardım. Hətta həkimə gedirdim, dərmanlar yazırlar, dərmanları tuluyurdum. Ancaq illərin sənətkarı bu çətinliklə baş-başa mübarizə apararaq ayaqda durmağı bacardı. Özüm-özümə güc gəldi, mənə heç kəs kömək eləmədi. Yəni, heç kim mənə kömək eləmədi. Mən özümü o vəziyyətlərdən qutardım. Bütün bu çətinliklərdən sonra özünüzü necə hiss edirsiniz? İndi də özümü hərdən pis hiss edirəm. Bu həssas adamlarda çox tez-tez olur. Özüm-özümü çıxartdım. Mən dedim ki, mən yaşamalıyam. Mən belə ola bilmərəm. Çünki mən tutaq bu sənətdə mənim bütün həyatımı bu sənətə həsr eləmişəm. Bütün həyatımı övladıma həsr eləmişəm. Sevimli aktrisamıza bu yerdə heç kəs dəstək olmadı. Naibə xanıma enerji verən isə yalnız və yalnız tamaşaçılarının sevgisi idi. Yəni, özüm məni sevən xalqım var. Yəni, demirəm ki, hamı məni sevir, amma sevən insanlar çox dərdindən artıq məni. Mən necə bütün bunların altını qoyub gedə bilərəm. Axı, mən hər şeyi damla-damla qazanmışam bu həyatda, hər şeyi. Hər şey nə çabuk, nə kolay dağıldı sonunda. Yəni, mənim üçün heç nə hazır olmayıb bu həyatda. Heç nə hazır, nə padnosi gəlməyib. Yəni, sənətdə, aləmində də, ailədə də. Hər şeyi mən cırmaq-cırmaq o deyirlər, bizim bir doğru belə sözümüz var. Danışdıqca qəhər onu boğurdu. Kamera qarşısında isə Naibə xanım göz yaşlarını belə gizlədə bilmədi. Özümə güc gəldim ki, sən güclü olmalısın. Sən yaşamalısın. Axı, sən bu qədər əziyyət çəkmirsən. Heç olmasa indi xalq arasında tanınırsan, sevilirsən, evin var, eşiyin var. Bütün çətinliklərə baxmayaraq, aktrisa qazandığı uğurlardan çox məmnundur. Və artıq həyatdan rahat nəfəs ala bilir. Yaşamalısın sən. İndi nəfəs alıram həyatda. Özümlə mübarizə apardım. Darmadan həyat bitiyor, umudum yorgun. Yıkık dökük harab elimde yanıyor ruhum. Karanlığın içinde bir ışık. Diqqətlə qulaq asın. Aktrisanın yaşadığı bu ömür onu çox sınaqlardan keçirtdi və indi o başını uca tutaraq onu sevənlərə ismarış göndərdi. Sadəcə olaraq tamaşaçılarımıza demək istəyirəm ki, mənim əzizlərim, özünüzdə müğayət olun. Birinci özünüzə baxın. Bu dünyada əgər sizin deyir, necə deyərlər, can-candan ayrıdır. Təbii ki, övladlarınız üçün, yaxınlarınız üçün hər şey eləyin. Amma birinci özünüzə baxın. Çünki siz xəstə olsanız, sizin canınız ağrısa, hər kəs sizdən bezir. Birinci çalışın, sağlamlığınızı qoruyun və sonra öpürəm sizi. Allah sizi səhnəmizdən əski etməsin. Xalqın sevimlisi Naibə Allahverdiyeva.